Salam, Kanal 13-ün efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycan ordusu vətən uğrunda gedən döyüşlərdə daha bir şəhid verib. Ərazi bütövlüyümüz uğrunda erməni işğalçıları ilə gedən döyüşlərdə hərbiçimiz Ceyhun İsmailov igidlik göstərərək qəhrəmancasına şəhid olub. Allah bütün şəhidlərimizə rəhmət etsin. Xankəndində məskunlaşan ermənilər Ermənistana qaçmaqda davam edir. Məlumata görə Xankəndinin artıq 70% əhalisi, yəni 40 min insan Ermənistana qaçıb. Bu barədə məlumatı isə şəhərin meri David Sarkisyan verib. Onun sözlərinə görə şəhərdə təxminən 17 min insan qalıb. Separatçı rejim həmin sakinləri də təxliyə etməyə hazırlaşır. Eyni zamanda Xankəndində nəqliyyatın azlığı səbəbindən şəhər rəhbərliyi qalan əhalini qida və zəruri ehtiyaclarla təmin etməyə çalışır. Ermənistan Silahlı Qüvvələrinin təxribatı nəticəsində Azərbaycanın ölən və yaralanan mülki vətəndaşlarının sayı açıqlanıb. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə sentyabrın 27-sindən hazırki vaxtadək Ermənistan ordusunun yaşayış məntəqələrini atəşə tutması nəticəsində 92 mülki şəxs həlak olub, 404 nəfər yaralanıb. Buna başqa 502 mülki obyekt, 100 çox mənzilli yaşayış binası və 2971 yaşayış evi yararsız vəziyyətə düşüb. Ermənistanın hazırki baş naziri Nikol Paşinyanın hələ deputat olarkən parlamentdə etdiyi çıxışan videoyası yayılıb. Sözü gedən videoda Paşinyan parlament tribunasından deputatlara səslənərək deyir, istat, gəlin Azərbaycanın məxsus torpaqları onların özlərinə qaytaraq, mən bunu sizə rəsmi olaraq elan edirəm, bu onların torpaqlarıdır. Statın sonu. Qeyd edək ki, Paşinyan bu çıxışından 2 il sonra hakimiyyətə gəlib əslində onun qəzet redaktoru olarkən də mövqeyi bu cür olub və yalancı erməni tarixi haqda həddən artıq ağır ifadələr işlədib. Paşinyan Qarabağ klanını işğalı, yalancı erməni tarixi uydurmasının və Rusiyanı erməni xalqının faciəsi sayıb və bundan əl çəkməyə çağırıb. Türkiyə istehsalı olan Bayraktar TB2 pilotsuz uçuş aparatı yeni dizaynda istehsal olunacaq. Son dövrlər texniki gücü və hərbi əməliyyatlarda qazandığı uğurlarla dünya mediasının və silah sənayesinin diqqətini çəkən Bayraktar TB2-nin ön hissəsi köpək balığı ağzı formasında dizayn ediləcək. Yeni görünüşü dizayn edən isə Ömər Erkmendir. Xatırladaq ki, Azərbaycan ordusu işğal altında olan torpaqları azad etmək üçün sentyabrın 27-sində başladılan əks-hücum hərbi əməliyyatları zamanı Türk istehsalı olan silahlı və silahsız PUA-lardan geniş istifadə edir. Bu, hərbi taktiki əməliyyatlar dünyanın lider ölkələrinin də diqqətini çəkir. Moskvadan İrəvana şübhəli yüklər daşınır. Bununla bağlı sosial şəbəkələrdə görüntülər yayılıb. Erməni mənbələri bunun 50 ton ağırlığında humanitar yük partiyası olduğunu iddia edir. Lakin bağlamaların içində nə olduğu bilinmir. Bu da qanunsuz yüklərin daşınması şübhələrini daha da artırır. Azərbaycan-Amerika Mədəniyyət Assosiasiyasının təşəbbüsü və Diasporlu İş üzrə Dövlət Komitəsinin dəstəyi ilə ABŞ-da Florida ştatının Miami şəhərinin mərkəzi yollarında Azərbaycan bayrağının və Qarabağ atlarının təsvir olunduğu Qarabağ iz Azərbaycan şüarı yazılmış lövhələr quraşdırılıb. Assosiasiyanın sədri Tövfə Eminova lövhələrin ermənilərin sıx yaşadığı ərazilərdə, Fort Lauderdale beynəlxalq hava limanının önündə və ABŞ-ın digər ştatlarına gedən yolları birləşdirən mərkəzi hissədə quraşdırıldığını deyib. O əlavə edib ki, bu yerlər təsadüfi seçilməyib. Məqsəd odur ki, daha çox insan lövhələri və Qarabağ iz Azərbaycan şüarını görsün. Assosiasiya rəhbəri ənənənin ABŞ-ın digər ştatlarında da davam etdiriləcəyini bildirib. Noyabrın 4-də Bakı Ağır Cinayətlər Məhkəməsində Gəncənin keçmiş icra başçısı Elmar Vəliyevi güllələməkdə ittiham olunan Yunis Səfərovun məhkəmə prosesi keçirilib. Yunis Səfərov Gəncədə baş verənləri Qarabağ müharibəsi ilə müqayisə edib. O, əlavə edib ki, Azərbaycan 10 illər boyu beynəlxalq təşkilatlarla danışıqlar aparıb, ermənilərin işğal etdiyi torpaqlardan geri çəkilməsi üçün kömək istəyib. Stat,
Beynəlxalq təşkilatlar biqəyinə yanaşdı, tədbir görmədi. Problem həll olunmadığına görə Azərbaycan müharibə yolu ilə torpaqlarını azad etmək qərarına gəldi. Gəncə hadisəsi də belədir. İllərlə səlahiyyət sahiblərinə, dövlət orqanlarına deyildi, yazıldı, amma baxan olmadı. Azərbaycanda vətəndaşın hüquqlarını qorumalı olan dövlət orqanları hamı qanun qarşısında bərabərdir prinsipinə hörmət etmədiyinə görə bunlar baş verdi. Vəzifəli ilə adi vətəndaşlar arasında yerdən göyə qədər fərq qoyuldu. Əksinə, şikayət edən vətəndaş cəzalandırıldı. Statın sonu. Əməlindən peşman olmadığını deyən Yunis Səfərov bildirdi ki, vətənində baş verən haqsızlıqlara biqəyinə qala bilmir. Onun sözlərinə görə Elmar Vəliyevdən başqa ədalətsiz qərarlar verib insanların taleyini qaraldan daha bir hakim və ya prokuroru da cəzalandırmaq istəyib. O məhkəmədə deyib, stat, bəlkə bu dediklərimə görə mənə əlavə maddə veriləcək, amma bundan narahat deyiləm. Mən rahatlıq axtaran olsaydım, heç gəlib burada zindana düşməzdim. Moskvada rahat yaşayardım. Amma mən o cür yaşaya bilmərəm. Mənim üçün rahatlıq insanın daxili aləmində, ruhunda olur. Statın sonu. Yunis Səfərov Gəncənin keçmiş icra başçısı Elmar Vəliyevi güllələməklə məmurlara dərs vermək istədiyini deyib. Türkiyənin Hakkari vilayətinin Derecik rayon ərazisində yol inşaatında çalışan işçilər PKK terrorçularının hücumuna məruz qalıb. Məlumata görə raket atəşi nəticəsində bir işçi ölüb, ikisi yaralanıb. Milli Müdafiə Nazirliyinin birlikləri isə Hakkari'nin Şəmdilli rayonu ərazisində terror hazırlığında olan iki terrorçunun yerini təsbit edərək zərərsizləşdirib. ATƏT ABŞ-da seçki kampaniyasının maliyyəsinin şəffaflığı ilə bağlı ciddi narahatlığını ifadə edib. RİA Novosti'nin verdiyi məlumata görə bu barədə ATƏT-in seçkiləri şərh edən müşahidə missiyası açıqlama verib. Seçki kampaniyasının maliyyələşdirilməsinə dair tənzimləmə federal qanunlar, Ali Məhkəmə və digər məhkəmələrin qərarı ilə rəsmiləşdirilir. Namizədlərə verilən iyanələrə çıxış məhduddur və tam açıqlanmalıdır deyə ATƏT rəsmiləri vurğulayıb. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.